Aziz dostlar, lütfen videoya geçmeden önce kanalımıza abone olup zenci faal eləyin ki, yeni bir ifa qoyanda haberdar olasınız. Geçək videomuza. Eyb yox, yol başlayıblar. Ata, bala, ahanlıqda gedirlər, axşam havanın tutulan vaxtı çatdılar bir yerə. Ata, burada olar mı? Necə yerdi? Su qırağı, çay axır, gözəl dedi ol, bura ayaq altı olar, olmaz. Gecəni səhərləyiblər, yola düşüblər. Sabahçı gün genə axşam qaranlıqlaşır. Rövşən dedi, atacaq, burada qalaq. Dedi, necə yerdi? Dedi, düzəngahlıq. Dedi, ol düzəngahlıq, karvan ayağının altı olar. O günü də soğublar. Səhər açıldı, hamızın üz-üzə səhərlər xeyirliğə açılsın. Yol başlayıblar, get ha get, gene axşam qaranlığı. Ata, burada qala bilərik, necə yerdi? Ay, ata, bir dağın yastamçası bel deyirik biz. Amma çənli dumanlı, bir tərəfi zirvəli. Dağ bir tərəfi sıldırımlı qaya. Dedi, oğul, buradır. Buranın adını qoydum çənli bir. Burada bina qurmalıyıq, binanı quracıyıq. Amma ondan qabaq, hər 7 ildə o qayanın başında bir bulaq var. Göydən ıldırım, iki ıldırım gün çıxan gün doğandan bir-birinə dəyər. O bulağın suyu ağ köpük, sirri ilahi. O sudan hər kəs içsə səsinə tay səs olmaz, qüvvətinə tay qüvvət olmaz. Bir qabda götür, bu günlər vaxtı olar. Get, mənə də gətir, bəlkə də sən o suyu gördün. Koroğlu gəlib, qayağını çox dövr vurdu, üstə qalxanmadı, kəmən tullayıb daşa ilişdi, çıxdı üstə gördü, qayağının üstü, bir gözəl çəməngahlıq, nə gözəllikdə, biraz qabaqlıq getdi, bulaq axır. Gülün çiçəyin boxusundan Koroğlu məst oldu. Bulağa baxıb dirsəkləndi. O vaxtı ıldırım şaxıyıb. Koroğlu gözünü açdı, gördü, gördüyü bulaq deyir. Ağ köpük qalxıb, yüzünü yudu, doyunca içdi. Koroğlu bir istirahat özü üçün verdi. Gözünü yumub açınca gördü ki, yox. Ağ köpük gedib, bulaq eyni qabaqçı kimi qaynayıb qalxır. Vay, mən atama su apara bilmədim. Qayıdıb Əli kişinin yanına, ataya hikayəni dedi, dedi, oğul, neynirəm mən dünyanı, yaşadığımı yaşamışam. Yaşamaq sən üçündür. Mən bir neçə vəsiyyət nəsiyyət eləyib. Dünyanı tapşırıram. Oğlum, bu ətrafın bir yol kəsər bir igidi var. Adına Dəli Həsən deyirlər. Dəli Həsənlə eləyə bilsən dostluq elə, eləyə məsələn heç gözünə görsən mi? Deyib dünyasını dəyişdi. Mənim ustadım deyərdi ki, neçə günlər Koroğlu məzarı qucaqlayıb ağlayırdı. Birdən yadına düşdü ki, atam axı mənə deyib kəndi bel qurmalısan. Zalimlərin, zor deyənlərin qabağında dayanmalısan. Qalxıb ayağa, dür atı buraqdı qoruğa, dür atı minib yarağını, yasağını, atanın da cürəsini salıb çiyninə, yendi düzəngahlığa, sağa gedim, sola gedim, önə gedim, arxıya gedim. Belə fikirdə idi, gördü düzəngahlığın bir tərəfindən toz qalxıb göyə. Biraz diqqətini atıldı, artırdı, gördü bir neçə atlı. Biraz da diqqətini artırdı, gördü atlıların içərisində bir yaraqlı, yasaqlı, geyimi düz bir nəfər. Fikirə getdi, nə gözəl oğlandı. Kaş danışa biləydim, çənli beli quraydıq. Amma fikirdən ayılmamışdı, atlılar dövrəsini aldılar. Hə, sən kimsən burada bu yaraq, bu yasağla? Sən bilmirsən bu dövrüyə hər adam gələ bilməz. İcazə versən,
Atını alaq, geyimini də alaq, silahlarını, özünü yola salaq. Dəli Həsən belə baxdı, cürəni gördü, baş əyibdi, daha kişi bu aşıqdır. Bu bizim elimizin şadlığını istəyən, tarixini yaradan aşıqdır. Buna bir şey demək olmaz, nə vaxtı da aşıq musiqisi eşitmirik. Ay valla, çalıb oxuyarsan da, amma Koroğlu acığına gəlmişdi bunu tək o cür təhdid elədiklərinə görə. Götürüb burada bir keşke o havası ilə. Görək Koroğlu necə deyir deyim sizə can sağlığı olsun. Selam olsun Acam oğluna. Meydana girəndə meydan mənimdir. Qıraatım köhləndir, özüm qəhrəman, çəkərəm qılıncı düşman mənimdir. Atlılardan gülüşdülər. Heç bu bilmir meydan nədir. Bilmir, bu hələ qəhrəmanlıqdan danışır, döyüşdən danışır. Götürüb ikincini Koroğlu necə deyir deyim. Sizə sağ olun. Meydana girəndə ol, meydan tanıyam. Həqqin verdiğinə məndə qanıyam. İgitlərin sultanıyam, xanıyam bu ətrafda. Tamam hər yan mənimdir. Tamam hər yan mənimdir deyəndə yenə atlılar acıqlandı. Qoy görək bu bizim yolumuzdan niyə eləyir? Dəli Həsənin xoşu gəldi, dedi ki, ay kişi, bilmirsinizmi? Bir xanın, yaxçı xanın, bir bəyin, bir pullunun toyunu eləyib, onun üçün yaxçı at verib, yaraq yasaq veribdi. Ay oğlum, sən kimin aşığısan? Karağlı dedi, qoy deyim mən kimə. Və kimin aşığı ya? Müzik
ismim kör oldu, ölürəm mən balam. Adımı soruşsan bil roşan olur. Atadan babadan cismim kör oğlu. Mənəm bu yerlərdə bir dəli dolu, gün doğandan takip baxın mənim. Mən bu yoldaşlarımı istəyirəm deyəm ki, bir yaxçı əl vurun sağlıqlarına. Bəli, adımı soruşsan bil roşan olur. Atadan babadan cismim kör oğlu. Mənəm bu yerlərdə bir dəli dolu, gün doğandan ta gün batan mənimdir. Gün doğandan ta gün batan mənim deyəndə dəli Həsən acıqlanıb. Atı meydanda belə bir dolandırdı. Deyir, atın ayağının altından qalxan torpaq atlıların başından aşırdı. Kör oğlu hayf sandı. Nə üçün? Dedi, yaxşı igiddi. Gözəl pəhləvandır. Amma tez acıqlanan, tez hisslənən adam tez gücünü əldən verər. Odur ki, götürüb burada Köroğlu qaytarmasıyla. Nə deyəcəyi? Xoşbaxt olun. Meydana girəndə qaynayıb daşmamağı gərək. Əgər olsa həq vergisi qismətdən qaçmamağı gərək. Həh, dövrədən dedilər bizim hayımız elə bir aşığı gətirdi yola. Odur ki, ikincisini necə deyir deyim sizlərə can sağlığı. Thank you.
Bahmaram düşman haine, düşman haimene neyin her şeyi? Ben kör oğluyam. Hak gözü baksın haine. İcid icidin payına köndelem, yani kelleme ellah. Gelip adamın kabağına düşmesin.